Sabahdan Azərbaycanda Qurban Bayramı başlayır. Səhər saatlarında bayram namazları qılınacaq. Eləcə də vətəndaşlar öz qurbanlıqlarını kəsə biləcəklər. Hər il olduğu kimi bu ildə vətəndaşların daha təhlükəsiz, daha təmiz bir şəkildə öz qurbanlıqlarını kəsmələri, eləcə də əldə etmələri üçün paytaxtda, eləcə də bölgələrdə müxtəlif kəsim məntəqələri fəaliyyət göstərəcək. İlə hazırda həmin kəsim məntəqələrindən birindəyik və bir qədər sonra operatorum da sizə görüntüləri göstərəcək. Amma istəyirəm daha ətraflı məlumat alaq. Hazırda bizimlə birbaşa canlı bağlantıda Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Qalib Məlim, Qalib Əbdüləliyev var. Xoş gördük sizi efirimizdə. Qeyd etdiyiniz kimi, Respublikada 134 ünvanda heyvanların, qurbanlıq heyvanların kəsimi və diri satışı həyata keçiriləcək ki, bunların 54 məntəqədə ancaq satış həyata keçiriləcək, ancaq 80 məntəqədə kəsimlə bir yerdə də satış həyata keçiriləcək. O yerlərdəki stasionar kəsim məsələləri azdır və yaxud yoxdur. Həmin yerdə sanitar qaydaları gözləmək üçün bu cür müvəqqəti, çadır tipli, ancaq baytarı sanitariya tələblərinə cavab verən məntəqələrdən istifadə olunacaq ki, bu məntəqə mobil tipli heyvan kəsim məntəqəsinin sxemindədir və burada sifarişə uyğun olaraq heyvanların kəsilməsi, təmizlənməsi, sifarişdən asılı olaraq bütün və ya hissələrə ayrılmış halda vətəndaşlara təqdim edilməsi mümkündür ki, burada Qida Təhlükəsizliyi Agentliyinin səyyar laboratoriyası və mütəxəssisləri bütün Qurban Bayramı dövrünə nəzarəti təmin edəcəklər. Tam olaraq nələrlə təchiz olunub? Bu məntəqədə gördüyünüz kimi instrumental müayinələr aparmaq üçün avadanlıqlar var. Heyvan daxil olması, tullantıların kənarlaşdırılması, rahat şəkildə cəmdəyin soyularaq təmizlənməsi, digər bölmədə isə cəmdəyin hissələri ayrılması və qablaşdırılaraq təhvil verilməsi üçün şərait var. Çox təşəkkür edirik. Sizə ətraflı məlumat üçün aydın bizim isə çatdırmaq istədiklərimiz bundan ibarət idi. Sözü təkrar sizə ötürürük. Təşəkkür edirik Nərmin.